Sabah yoldaşımın ad günüsüdür və mən ona sürpriz hazırlamaq istəyirəm. Tortu artıq sifariş verdim. İndi gedirəm market axtarmağa, çünki şam almalıyam. Qarşıma mol çıxdı. Düşündüm bəlkə nəsə alım. Bir də belə bir şortik var. Hədiyyəmiz hazırdır. Yoldaşımın qıstası yubileyidir. Bunu almağa qərar verdim. Səhər saat 10'da Vüqar hələ ki yatıb. Mən də şarları dolduracağım. Sonra tortikimiz gələcək. İndi düşünürəm ki, bu ipi hamısını yığım. Şarlar hazırdır. Düşündüm ki, ad gün ab havası qatarım. Çox sağ ol, minnətdaram. Güle canım benim. Bu da tortikimiz, kuş sütü. İndi İsmail'da sipariş etdiyim tortun dadına baxacağım. Görə necədir? Çox dadlı. İndi isə ad günü qeyd eləmək üçün gedirik Qəbələyə. Düzdür, hal-hazırda dayanmışıq. Çünki maşınımızın təkəri partlayıb. İndi gözləyə görə neyə bilərik? Bir də məni izləməyə alsaz çox sevinərəm. Bay bay.